Keşikçi Dağ Tarix Mədəniyyət Qoruğu ərazisində aparılan arxeoloji qazıntılar, yol tikintisi haqda sujetlər təqdim etmişdik. Bu dəfə isə arxeoloji qazıntı işləri zamanı tapılan dəyərli maddi mədəniyyət nümunələrinin bərpası işindən bəhs edəcəyik. Əməkdaşımız Ruslan Əhmədov qoruğun inzibati binasında olub deformasiya uğramış tapıntıların bərpası prosesindən hazırladığı sujeti təqdim edirik. Ötən ilin yayında Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğu ərazisinə yolun çəkilişlərinə başlanıldı. Ərazidə tarixi abidələrin olduğu müəyyən edildi və tezliklə arxeoloji qazıntı işlərinə start verildi. Həmin ərazidən tapılan maddi mədəniyyət nümunələri bugün qoruğun inzibati binasında bərpa edilir. Bu obsidian tipli daşlar, tunç məmulatlar son tunç, ilk dəmir dövrünə əhatə edir. Bərpa işi olduqca səbir, təmkin və riyazi dəqiqlik tələb edir. Elə qoruğun əməkdaşı Fazilə Hüseynova da bu dəqiqliyi qoruyub saxlamaqla tarixə yeni nəfəs verməyə çalışdıqlarını deyir. Bundan sonra biz bunların öz qədimliyini ən azından yaşatmaq məqsədi ilə ərazidən aşkarlanan bu saxsıların stendimizdə də sərgiləndiyi kimi sınmış formada qalmasını yox, göz oxşayan formada ən azından öz köhnə görünüşünü saxlamaq məqsədi ilə bərpa etməyə çalışdıq və bu işlərimiz hal-hazırda davam edir. 20-yə yaxın müxtəlif ölçülü mətbəx təyinatı saxsılarımız var. Təxminən 2-3 min ildən çox yaşı olan bu saxsı qablar bişib hazırlanması gilin tərkibinə görə də müxtəlif olur. Elə buna görə də bərpa işi zamanı bu amil də əsas rol oynayır. O ki, qaldı bərpa edilən maddi mədəniyyət nümunələrinin sonrakı aqibətinə, onları sərgiləyərək insanlar üçün əlçatın etməyə çalışırlar. Bu maddi mədəniyyət nümunələri tapıldığı dövrdən bizim inzibati binamızın müasir tipli stendində nümayiş olunur şəhərimizin qonaqlarını və əlamətdar günlərdə də biz bunları, yəni daşına bilən məmulatlarda da bunlar daşına bilir deyə biz bunları sərgiləyə bilirik. Bölgədə fəaliyyət göstərən universitet və orta məktəblərin tələbə, şagirdləri də burada sərgilənən tapıntılara baxmağa gəlir. Xatırladaq ki, Keşikçi Dağ Mağaralar Kompleksi ərazisində ilk arxeoloji qazıntılar 2011-ci ildən başlanıb. Ərazinin tarixi abidələrlə zənginliyi bu məkanın araşdırılmasına ehtiyacı artırıb. Ötən ilin dekabrından isə Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşları tərəfindən arxeoloji xilas etmə qazıntı işlərinə başlanılıb. Aşkar edilən zəngin tapıntılar maddi mədəniyyət nümunələri əsasən kurqanlarda, Qaltan və Karvan dərələrindən aparılan qazıntılarda tapılıb. Ürfan Məmmədli, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, ITV Xəbər. Ağstafa.